Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Bakının Ramana qəsəbəsində daha 50 mənzil şəhid ailələri, Qarabağ müharibəsi və Çernobil əlillərinə təqdim edildi. Tədbirdə Nazirliyin tabeliyindəki Sosial Xidmətlər Agentliyinin sədr müavini Zaur İbrahimov və mina qurbanlarının sosial-iqtisadi problemlərinin həllinə kömək ictimai birliyinin sədri Məmməd Həsən Həsənov iştirak etdilər. Bu il üçün hədəfimiz 3000 şəhid ailəsi və müharibə əhlinin evlərlə təmin olunması. Bunlardan 450-si fərdi evlər təşkil edəcək, regionlarda inşa ediləcək bunlar onların üçün. Amma bu il ərzində biz 3000 bu kateqoriyadan olan şəxsləri evlərlə və mənzillərlə təmin edəcək. Şəhid vermək, evlad itirmək çox ağır bir dərddir. Çox ağır bir dərddir. Yəni onu unutmaq mümkün deyil. Sadəcə qayğını görəndə ki devlet yanındadır, devlet arxındadır. Az da olsa insan təsəlli tapır, bir sakitləşir ki, bəli, yəni mənim devlətim mənə qayğı göstərir. Zaur İbrahimov müqəddəs Ramazan bayramı münasibəti ilə tədbir iştirakçılarını təbrik etdi.